Salam din və cəmiyyət verilişinin hörmətli tamaşaçıları. Dində məcburiyyət yoxdur. Hamınız Allahın ipindən möhkəm yapışın və ayrılmayın. Siz öz dininizdə qalın, mən də öz dinimdə. Aramızda müştərək olan kəlmənin ətrafında toplaşın. Bütün bu ifadələr Qur'an-ı Kerimin ayələrindən iqtibas olunub. Göründüyü kimi bunların hər birinin əsasında tolerantlıq və dini dözümlülük ideyası durur. Elə bugünkü söhbətimizdə bu mövzuya həsr etmişik. Tolerantlıq, İslam dininin məsələyə münasibəti və Azərbaycanda bu sahədəki vəziyyət. Qonaqlarımızı sizə təqdim edirəm. Alban Udi Xristiyan İcmasının sədri Robert Mabeli və Bakı Dövlət Universiteti İlahiyyat Fakültəsinin müəllimi Elşad Mahmudov. Mən sizi salamlayıram. Hoş gəlmisiniz verilişimizə. Elşad müəllim, ilk öncə mən sizə müraciət etmək istərdim. Ümumiyyətlə, dini anlamda, dini qavramda tolerantlıq və dözümlülük nə deməkdir? Bax, bunun bir mənası haqqında tamaşaçılarımıza qısaca məlumat verin. Tolerantlıq, əlbəttə, bizə Qərb dillərindən, Latın, İngilis və Fransız dillərindən keçmiş bir kəlmədir. Dini ədəbiyyata baxdığımız zaman bunun müsamaha və ya təsamuh kəlməsi ilə ifadə edildiyini görürük. Xüsusilə də Quran-ı Kerimdə. Tolerantlıqda belə bir şey vardır ki, ümumiyyətlə, yəni dözümlülük, dini dözümlülük, qəbul etmək, xoş görmək, xoş qarşılamaq və ya bağışlamaq. Yəni bu anlamları ifadə eləyir. Və əgər hər iki kəlməni qarşılaşdırsaq, ümumiyyətlə görərik ki, tolerantlıqda dini dözümlülük deyərkən və ya dözümlülük deyərkən qarşı tərəfin dininə, məzhəbinə, irqinə, rənginə, düşüncəsinə, bu və ya digər cərəyana mənsub olmasına baxış tərzini ifadə eləyir və ya buna dözmək ifadə eləyir. Amma müsamaha kəlməsinə diqqət etdiyimiz zaman, yəni müsamaha belə desək tolerantlığın daha geniş anlamıdır, daha geniş formasıdır. Tolerantlıqda dözümlülük varsa, yəni öz iradəsini buxovlayaraq qarşı tərəfin bu hərəkət və davranışlarına dözmək varsa, məcburi bir dözümlülük varsa, müsamahada isə qarşı tərəfin bu hərəkət və davranışlarına mənsub olduğu inancına və dəyərlərinə xoşgörü vardır, eyni zamanda xoş qarşılamaq vardır və eyni zamanda bu hərəkət və davranışları təbii qəbul etmək vardır. Bu çox əhəmiyyətli məsələdir. Bir var məcburi olaraq dözümlülük göstərəsiz, bir də var qarşı tərəf nə etmişsə onu təbii şəkildə görüb, təbii şəkildə qarşılamaq və o şəkildə münasibət göstərmək. Allah Taala ümumiyyətlə bəşər övladına qarşı tolerantlıdır. Əgər belə desək daha uyğun olar bilmirəm amma çünki biz bəşər övladı olaraq dinimizdən, irqimizdən, düşüncəmizdən, əqidəmizdən asılı olmayaraq bir şəkildə Allah Taalanın qoyduğu qayda qanundan, onun əmirlərindən, ona olan itaətdən çıxırıq. Bəzən nankörlük edirik, bəzən üsyan edirik. Lakin Allah Taala yenə də bizə rəhməti və mərhəməti ilə davranır. Yenə ruzi bərəkətini əksik eləmir üzərimizdən. Yəni tolerantlığın başlanğıcı, o müsamahanın başlanğıcını və daha geniş şəklini biz Allah Taalanın insanlara verdiyi dəyərdən görürük. Biz bilirik ki, Azərbaycanın qədim tarixə malik və köklü inanclarından birisi olan deməli, xristiyan əqidəsinin, yəni İslamdan qabaqki inancının bugün ənənələri Azərbaycanda qorunmaqdadır və Azərbaycanın qədim inancını bugün Alban Udi kilisəsi davam etdirir. Robert müəllim, siz həmin kilisənin dini icmasının sədrisiniz. Mən xahiş edərdim ki, təmsil etdiyiniz icmanın tarixi haqqında, mənşəyi haqqında və əsas tarixi abidələr haqqında tamaşaçılarımıza çox qısa məlumat verəsiniz. Həqiqətən biz əgər tarixi ekskursiya eləsək Azərbaycanda, bugün Udilər Alban kilisənin tərkib hissəsi olan yeganə bir etnosu ki, onu saxlayıb, bu gün saxlayıblar. Bu gün saxlayıblar və bəzi abidələr, məbədlər Azərbaycanda bərpa olunur və hansı icma, Udi icma olan yerdə Qəbələnin özündə, kompakt yaşayan Udi Niçkən qəsəbəsində Udilər bugün ibadəti öz ana dilində, Udi dilində ibadət edirlər. 313-cü ildə Azərbaycanda xristianlığı Çar Nirməli, Alban Çarı Urnar qəbul eləmişdi. Dövlət dini, xristian dini olmuşdu. Onun hesabına da Cavanşir dövründə, əgər biz Cavanşir dövrünü nəzərə salsaq, 365 dənə kilisə tikib. Faktiki Azərbaycanda xristianlığı çiçəkləndirib, bu tarixi faktdır, bunu imtina eləmək mümkün deyil. 1836-cı ildə bizim Alban kilisəsi, Rus sinodun deməli səsi ilə, Çar Nikolayın deməli əmri ilə, Alban kilisəsi, erməni kilisəsi veriləndən sonra bu elə belə sərəncam deyil, elə belə deməli fərman deyildi. Bu faktiki o böyük bir Azərbaycanda olan etno-mədəniyyəti, biz deməli Azərbaycanda olan etno-mədəniyyət verildi,
deməli, erməni kilisələrdə. Və çox intensiv formada ermənilər başladı bunu qriqoryanlaşmağa, erməniləşməyə və konfesiyal şeylərdə. Düzdür, udilər etiraz naminə o vaxt yazdılar, Nikolay da məktub yazdılar. Bunu da bir dənə deməli xeyri olmadı. Udilər etiraz naminə öz ibadətini kilisədə deməli intina elədilər və ibadətləri evlərində elədilər. Bunun hesabına da udilər bugün deməli öz ana dilini saxlayıblar, öz ibadəti saxlayıblar. Deməli faktı ki, əgər udilər erməni kilisəsini qəbul etsələr, bugün onu erməniləşmişlər. Bunun çox gözəl faktı Qarabağın özündə. Qarabağda yaşayan tək söhbət udinlərdən getmir, bu Azərbaycan tərkib hissəsidir. Orada yaşayan xristiyan bütün deməli dinlər, Okey Alban kilisəsi, erməni kilisəsi verildikdən sonra erməniləşdirlər. Və başqa gözəl misal da var. Məsəl üçün Tovuz rayonunda Kirzan kəndi var. O kənd faktı ki, o kəndin yaşayan xristiyanlar, o cümlədə orada yaşayan udinlər faktı qriqoryanlaşı götürməklə erməniləşdirlər. Və faktı ki, axırıncı bu yüzyıldə onlar öz ana dilini itirmişlər. Azərbaycanda fəaliyyət göstərən dini icmaların tarixi və onların bugünkü vəziyyəti haqqında maraqlı bir süjet hazırlamışıq. Gəlin birlikdə həmin süjeti izləyək, sonra söhbətimizə davam edərik. Azərbaycana xristianlığın gəlişini Həzrəti İsa'nın həvarisi Varfolomeyin adı ilə bağlayırlar. Sonralar həvari Faddeyin şagirdi Yelisey və xristian vazi Qriqori bu torpaqlarda dini təbliğat aparmışlar. Nəhayət, 313-cü ildə Alban çarı xristianlığı qəbul etdikdən sonra bu dinin yayılması sürətlənir. 19-cu əsrin əvvəllərində Vahid Azərbaycan iki hissəyə parçalandıqdan və şimal torpaqları Rusiyanın ərazisinə qatıldıqdan sonra çar üsul idarəsi bəzi xristian təriqətlərinin ardıcılarını imperiyanın hər güşəsindən Azərbaycana köçürməyə başlayır. Azərbaycanda ilk pravoslav məbədinin tikilmə tarixi 1815-ci ilə təsadüf edir. Bakıda Qız Qalasının yaxınlığındakı qədim məscid binası Rus hərbçiləri tərəfindən həbsxana kimi istifadə edilirdi. Sonralar məscidi dükana çevirdilər. Daha sonra memarlıq quruluşunda müəyyən dəyişikliklər etməklə onu kilsə şəklində saldılar. Qısa müddət ərzində Bakının ardınca Gəncə və Şamaxıda da pravoslav kilsələri inşa olundu. 1850-ci ildə Qafqaz canişini Knyaz Barantsovun əmri ilə Bakıda Möcüzəkar Nikolay kilsəsinin, 1868-ci ildə Bayılda Dəniz kilsəsinin inşasına başlanır. Sonrakı illərdə də Bakıda bir-birinin ardınca müxtəlif konstruksiyalı kilsələr ucaldılır. Qafqazda ən böyük pravoslav məbədi sayılan Aleksandr Nevski kilsəsi də Bakıda yerləşirdi. Kilsəni keçmiş müsəlman qəbristanlığının ərazisində ucaltmaq nəzərdə tutulmuşdu. Uzun sürə mübahisələrə, hətta Hacı Zeynalabdin Tağıyevin başqa daha münasib yer təklif etməsinə baxmayaraq, Rus çarının fərmanı ilə kilsə məhz həmin yerdə tikildi. 1888-ci ilin oktyabrında çar 3-cü Aleksandrın iştirakı ilə kilsənin özlü qoyuldu. Düz 10 ildən sonra məbəd xristiyan dindarlarının istifadəsinə verildi. Aleksandr Nevski kilsəsi Moskvada Qızıl Meydanda yerləşən möhtəşəm Vasili Blajenni kilsəsinin layihəsinə oxşar üslubda tikilmişdi. Hündürlüyü 85, uzunluğu 55, eni 44 metrə çatan kilsənin açılışına Hacı Zeynalabdin Tağıyev 10 min manat, Bakı Yahudi icması 1000 manat iyanə vermişdi. 1905-ci ildə çar hökuməti Bakı yeparxiyasını təsis edir. Sonralar onun əhatə dairəsi genişlənərək Bakı və Xəzəryanı yeparxiyasına çevrilir. Azərbaycandakı daha bir xristian icması katolikləri əhatə edir. Ölkəmizə katoliklərin kütləvi gəlişi 19-cu əsrin ikinci yarısına təsadüf edirdi. 1860-cı illərdə Polşa üsyanının yatırılmasından sonra minlər də katolik Polşalı Qafqaza sürgün edildi. Bakı katolikləri məbəd tikmək üçün yer ayırmaq xahişi ilə dəfələrlə müraciət etsələr də Çar Rusiyası bu xahişlərə məhəl qoymurdu. Nəhayət 1900-cü ildə səbirsizliklə gözlənilən icazə alındı. Bakı katolik icmasının vəsaiti xərclərə çatmadığından iyanə üçün hər kəsə, hətta Nobel qardaşlarına müraciət edildi. Tikinti 1909-15-ci illər arasında aparıldı. Qotik memarlıq ənənələri üslubunda inşa edilmiş Bakirə Məryəm Anakasi yolunun uzunluğu 50, eni 30 metrə yaxın idi. Azərbaycanda Sovet hakimiyyəti qurulduqdan sonra katoliklər də təqibə məruz qaldılar. 1931-ci ildə kilsə binası dağıdıldı, icmanın rəhbəri isə güllələndi. 2002-ci ildə o zamanki Roma papası 2. Yohan Pavelin Azərbaycana səfəri zamanı Bakıda katolik kilsəsi ucaltmaq məsələsi yenidən gündəmə gətirildi. Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə dövlət tərəfindən katolik icmasına geniş yer hədiyyə edildi. Ən modern memarlı üslubunda inşa edilmiş Bakirə Məryəm Anakasi yolunun açılış mərasimi 2008-ci ilin mart ayında Azərbaycan Prezidenti İlham Əliyev cənablarının və Vatikanın dövlət katibi Kardinal Tarcizio Bertoninin iştirakı ilə keçirildi. Azərbaycanın dini tarixində özünə məxsus yerə malik olan icmalardan biri də Xristian Protestant icmasıdır.
Esas itibariyle Almanyalı muhacirlerden ibaret olan protestan icması bu torpaqlarda 19. əsrin əvvəllərində məskunlaşmışdı. Muhacirlər ilk dövrlərdə Azərbaycanın şimal-qərb bölgələrində yerləşdilər. Elə ilk protestan məbədləri Kirxalarda, indiki Xanlar, Şəmkir, Gəncə və Gədəbəy ərazilərində tikilmişdi. 1896-cı ildə Bakıda nadir memarlı layihəsində malik Xilaskar Kirxasının özülü qoyuldu. İcma üzvlərinin iyanələri və Nobel qardaşlarının vəsaiti hesabına tikilmiş Kirxa binası 1899-cu ildə istifadəyə verildi. 1928-ci ilə kimi Kirxada orqan musiqisindən ibarət konsertlər təşkil edilirdi. Sovet hakimiyyəti illərində Azərbaycanın Evangelist Lüteran icması təqiblərə məruz qalsa da, Bakı Kirxasının binası bir çox başqa dini tikililərdən fərqli olaraq uçurulmadı. Azərbaycana Yahudiliğin gəlişini 1500 il bundan əvvəlki tarixlə bağlayırlar. Hal-hazırda Respublikada Yahudilərin 3 qruplaşması yaşayır. Dağ Yahudiləri, Əşkinazi Yahudiləri və Gürcü Yahudiləri. Statistik məlumatlara əsasən, Azərbaycan Yahudilərinin ümumi sayı 16 minə yaxındır. Bunların 11 minini Dağ Yahudiləri təşkil edir. Dağ Yahudiləri əsasən Bakıda və Qubada məskunlaşmışlar. Hələ Sovet işğalından əvvəl Quba rayonunun Krasnaya Sloboda kəndində iri Yahudi icması mövcud idi. O zamanlar təkcə bu kənddə 13 sinagog fəaliyyət göstərirdi. Bugün Krasnaya Sloboda kəndində 2 mərtəbəli, 6 günbəzli sinagog fəaliyyət göstərir. Dağ Yahudilərindən əlavə Respublikamızda təqribən 4300 nəfər Əşkinazi Yahudisi və 700 nəfər Gürcü Yahudi yaşayır. Azərbaycanın Yahudi icması hələ 19-cu əsrin sonlarından başlayaraq ölkənin siyasi, iqtisadi, mədəni, ictimai həyatında mühüm rol ifa edirdilər. Bakı neft sənayesində xüsusi yeri olan bir neçə kapitalist, o cümlədən Rothschild qardaşları Yahudi millətindən idilər. Azərbaycan Demokratik Cumhuriyyətinin Səhiyyə Naziri Professor Yevsey Gindes Kiyev əsilli Yahudi idi. Məşhur fizik, Nobel mükafatı laureatı Lev Landau Azərbaycan Yahudi icmasının yetirməsidir. Azərbaycan ərazisində yaşayan milli və dini azınlıqlar sırasında Udilər xüsusi yer tuturlar. Azərbaycan torpağının qədim sakinləri olmuş Albanların varisi sayılan Udilər öz əqidələrini günümüzə kimi qoruyub çatdıra bilmişlər. 1836-cı ildə Erməni Qriqoryan kilsəsinin tabiçiliyinə verildikdən sonra Alban kilsəsinin ardıcıları ermənilər tərəfindən təqiblərə məruz qaldılar. Nəhayət bugün onlar müstəqil Azərbaycan dövlətinin himayəsi altında sərbəst surətdə öz əqidələrini yaşamaq imkanı əldə etmişlər. Son illərdə Azərbaycan hökumətinin dəstəyi ilə Şəkinin Kiş və Qəbələnin Nic kəndlərində yerləşən qədim Alban məbədləri bərpa edilərək dindarların ixtiyarına verilmişdir. Azərbaycan xalqı hələ qədimlərdən nəinki yalnız xristiyan və yahudilərə, hətta başqa dinlərin ardıcılarına da tolerant münasibət bəsləyir. Yaşı 18-ci əsrə gedib çıxan Suraxana atəşgahı Hindistanın Multan vilayətindən gələn atəşpərəst tacir və zəvvarlar tərəfindən inşa edilmişdi. Burada əcnəbi atəşpərəstlər tam azad şəkildə öz dini ayinlərini icra edirdilər. Mən xahiş edərdim, tarix boyunca, İslam tarixi boyunca tolerantlıq və dini dözümlülük ideyasının inkişafı barədə bir qədər məlumat verəsiniz. Peyğəmbərimiz, ondan sonraki xəlifələr, İslam hökmdarları, başqa dinlərin ardıcılarına, nəinki dinlərin, başqa əqidələrin və başqa ideyaların, düşüncələrin ardıcılarına hansı münasibəti göstərdilər? Onlara qarşı hər hansı bir təzyiq və uzaqlaşdırmadan söhbət gedirdimi? Peyğəmbərimiz Məkkədən Mədinəyə hicrət etdiyi zaman Mədinədə müxtəlif etnik qrupların və dini qrupların mövcud olduğunu görürük. Və Peyğəmbərimiz onlara burada Mədinə konstitusiyası, Mədinə müqaviləsini imzalayır və Yahudilər, bir qrup xristiyanlar, Peyğəmbərimiz burada çünki Mədinədə İslam dövləti qurmuşur, öz İslam dövlətinin bərabər hüquqlu vətəndaşı olaraq yaşayırlar. Və yaşamağı da davam etmişlər İslam ölkələrində və heç bir zaman onlar dinlərinə görə, əqidələrinə görə təhqir olunmamışlar. Bir məsələ var burada, əlbəttə ki, bütpərəstlik məsələsi. İslam bilirsiniz ki, və digər dinlər də, səmavi dinlər dediyimiz əhli kitab, yahudilik və xristiyanlıq da tövhid üzərə gəlmişdir. Tək Allahlılıq üzərinə gəlmişdir. Bütpərəstlikdə isə şirk vardır, şərik vardır, Allaha ortaq qoşmaq vardır. Əlbəttə İslam buna qarşı, çünki digər dinlərdə də bunu görürük öz zamanlarında, öz məkan və şəraitlərində şirkə qarşı mübarizə aparmışlar. Əlbəttə şirkə qarşı, bütpərəstliyə qarşı bir sərtliyin olduğunu görürük. Çünki bütpərəstlik İslamı və digər dinləri tövhidi təməlindən sarsır, əsasından yox etməyə yönəlik istiqamətlənmiş bir əqidə və düşüncədir. Burada bütpərəstliyə qarşı bir sərtliyin, onun ortadan qaldırmasına qarşı bir mübarizənin və mücadilənin olduğunu görürük ki, Peyğəmbərimiz də o kəlmə-i tövhidlə, lə ilahə illallah həqiqəti ilə gəlmişdi. Bütpərəstlik buna tamamilə tərs idi. Və ona görə bununla mübarizə aparıldı və bu ortadan qaldırıldı. Amma digər dinlər, səmavi dinlər, əhli kitab dediyimiz Yahudi və Xristiyanlar İslam ölkələrində, istər Peyğəmbərimiz dövründə, istər Peyğəmbərimizdən sonraki 4 xəlifə dövründə, istər Əməvilər, Abbasilər, Səlcuqlular Osmanlı dövründə 1400 illik tariximizə baxdığımız zaman azad bir şəkildə öz dinlərini yaşamışlar. Çünki bu Qur'anın, Allah Taala'nın bizə əmridir.
Bilirsiniz ki İslam ülkelerinde o vakit cizye deyilen bir vergi növü var idi ki bu Müslümanlardan alınan vergiden az bir vergiydi. Cizye karşılığında İslam ülkelerinde ehli kitap, semavi dine mensup olan Yahudi ve Hristiyanlar azat bir şekilde öz dinlerini, hatta Hristiyanların müxtəlif mezhepleri var idi o dövrede bilirsiniz, öz mezheplerini, öz əqidelerini, öz etikadlarını yaşayabilirdiler. Kiliseleri qüvvədə qalırdı, sinagogları qüvvədə qalırdı, ibadətlərini orada yerinə yetirirdilər. Heç bir şəkildə bunlar dağıdılmırdı. Bunlar da bir şəkildə onların məzhəbinə, dinlərinə hörmət olaraq Allahın evi qəbul edilirdi. Və bu İslamın, Qur'anın və Peyğəmbərimizin bizə əmridir. Onlarla, yəni qeyri-müsəlman olsalar bilə xoşgörülü davranmaq, xoş davranmaq, tolerantlı olmaq onlara qarşı. Və bu həqiqətən biz bunu böyük bir fəxr hissi ilə deyirik. Məsələn, ikinci xəlifə Həzrət Ömər dövründə Qudsü fəth etdiyi zaman Qudüs Üstə müxtəlif məzhəblər var. Hristiyan məzhəbləri, Yahudi məzhəbləri. Bunların heç biri dağıdılmamış, bunların hamısına həyat haqqı tanınmışdır. Hristiyanlar və Yahudilər azad bir şəkildə öz dinlərini, etiqadlarını yaşamışlar. Kilsələr hələ də mövcuddur. Sinagoglar hələ də mövcuddur. Maddi mədəniyyət abidələrinə, mənəvi mədəniyyət abidələrinə heç bir zaman müsəlmanlar toxunmamışlar. Bu dinə mənsub insanların məcburən islamlaşdırılması prosesi olmamışdır. Çünki Quran-ı Kərimdə də la ikraha fid din, dində məcburiyyət yoxdur prinsipi də buna əsaslanırdı. Siz verilişin əvvəlində təmsil etdiyiniz dini icmanın tarixi haqqında bir qədər məlumat verdiniz. Mən istərdim tamaşaçılar həmin icmanın bugünkü vəziyyəti ilə tanış olsunlar. Bugün Alban Udi dini icmasının vəziyyəti nə yerdədir? Sizin dini abidələrinizin vəziyyəti, onların təmir prosesi və s. hansı istiqamətdə gedir? Və bu sahədə irəliləyiş varmı? Ümumiyyətlə, Azərbaycanda tayranlıqı nə cür dəyərləndirirsiniz siz? Azərbaycan miqyasında yox, ümumiyyətlə, Avropa miqyasında bizim kompakt yaşadığı yer tolerantlığın bir gözəl bir modelidir. Çünki necdə tək udilər yox, ümumiyyət tək etnik fərqi yox, həm dini fərqi var, konfessiyal fərqi var və çox millətlər orada yaşayırlar. Və bugün Nic qəsəbəsi çox gözəl bərpa olunmuş kilisədə öz ibadətimiz ana dilində edirlər və bu Azərbaycan həm Avropa miqyasında tolerantlığın gözəl bir modelidir. Buna sübut da deməli gələn qonaqlar qiymət verirlər, gələn qonaqlar görürlər ki, həqiqətən Azərbaycanda axırıncı bu 10 ilidə çox qədim Azərbaycan kiliseləri, məbədləri bərpa olunur. Misal üçün,